Növbəti şərgimiz musiqisi Eldar Mansurova, sözləri isə Vahid Əzizə aid olan İnanıram Sevgiyə adlı şərgidir. Ümumiyyətlə, Vahid Əziz və Eldar Mansurov əməkdaşlığından doğan mahnılar haqqında biz çox danışmışıq və ötən əsrin 80-ci illərindən başlayan bu əməkdaşlıq və onun nəticəsi olaraq bu gözəl nəğmələr bugün də aktualdır. Bugün də həmin mahnılara biz həvəslə qulaq asırıq. Ümumiyyətlə, nəzər yetirəndə görürük ki, ötən əsrin 80-ci illərində bir çox istrada ifaçılarımız parladı və həmin vaxtdan sevilməyə başladı. Söhbət məsələn Mübariz Sağıyevdən, Bülent Dadaşovadan, Cəfər Behbudovdan gedir. Və biz bu sıraya Firəngiz Rəhimbəyovanı da aid edə bilərik. Sözü gedən haqqında bəhs etdiyim İnanıram Sevgiyə adlı nəğməni də ilk dəfə Firəngiz Rəhimbəyova 1989-cu ildə ifa etmişdi. Azərbaycan musiqisinin istrada janrının 80-ci illəri bir növ inkişaf dövrü kimi də xarakterizə oluna bilər. Çünki bir çox yeniliklərlə, bir çox maraqlı musiqi tendensiyalarını özündə cəmləyərək mahnı janrını inkişaf etdirən bəstəkarların yaradıcılığında bu sezilir, duyulur. Məsələn, fikir versək görərik ki, Eldar Mansurov, Cavanşir Quliyev, Faiq Sücəddinov, Vaqif Gərazadə kimi bizim bəstəkarlarımızın yazdığı mahnılar özünə məxsusluğu ilə, spesifikası ilə seçilirdi və müasir estrada janrımızın bax bir növ təməli onda qoyuldu deyə bilərik və ondan sonra gələn musiqiçilər, bəstəkarlar həmin mahnılardan bəhrələnirdi. Firəngiz Rəhimbəyovanın ifasında İnanıram Sevgiyə də bax bu qəbildən olan mahnılardan biridir. Gəlin dinləyək. Çiçək açdı dam yeri, çağırmışam ulduzları oyuna
sevgiye. Gülüşünden çiçek açtı dan yeri. Çağırmışam ulduzları oyuna, gel inana bu sevgiye. Gözlerini dünya bana pay verip, kurban olun bu dünyanın payına, kurban olun gözlerine. İndi